Vətənpərvərlik və milli dəyərlərimizi əks etdirən İZ adlı sərgidə Sumqayıtda fəaliyyət göstərən peşəkar rəssamların ümumilikdə 50 əl işi nümayiş olunub. Onlar əsasən portret, mənzərə, naturmot janrlarının üstünlük veriblər. Tofiq Əhmədovun Zəfər, Namiq Cavadın Ana, İntiqam Cəfərovun Qubalı Uşaq, Murad Kərimovun Azərbaycanım, Elçin Qasımovun Mənzərə və başqa əsərləri sərgiyə gələnlərin daha çox diqqətini çəkib. Zəfər Tariximiz adlı işimi işləyib bu gün nümayiş etdirirəm. Və həm həyəcanlıyam, həm qürurluyam ki, bizim sərgimiz məhz Şuşa ilinə təsadüf edilibdir. Və bundan da inşallah ki, düşünürəm ki, tamaşaçılar sərgidən məmnun qalacaqlar. Sərgilərim olub, fərdi sərgilərim olub, İstanbulda olub, burada Bakıda olub. Əsərlərim çoxdur. Mövzu motivləri məndə əsas portret janrında işləyirəm, portret rəssamıyam. Sərgi Sumqayıt Regional Mədəniyyət İdarəsi Sumqayıt Dövlət Rəsim Qalereyasının təşkilatçılığı ilə keçirilib. Sərgiyə şəhid anaları və digər ailə üzvləri də qatılıb. Onlar şəhidlərin müxtəlif tədbirlərdə xatırlanmasını yüksək qiymətləndirib və gənclərin vətənpərvərlik ruhunda böyüməsində vacib əhəmiyyət daşıdığını bildiriblər. Çox gözəl yəni təşkil olunub. Sumqayıtın ən görkəmli rəssamları iştirak edir bu gün. Ən çox ondan ilhamlanırsan ki, yəni düşünürsən bir neçə il sonra sənin də yaradıcılığın bu səviyyədə ola bilər. Qeysər İman, Ədiqə Mustafayeva, Rövşən Ağalarov, Səkinə Hacıyeva, ATV xəbər.